Asan könüllüləri də koronavirusla mübarizədə fəal iştirak edirlər. Belə ki, könüllülər Tibbi ərazi bölmələrinin idarəetmə birliyi, publik hüquqi şəxsi ilə birlikdə Heydər Əliyev beynəlxalq hava limanında vətəndaşlarımıza xidmət göstərirlər. Məlum olduğu kimi, asan könüllüləri cəmiyyətimizin həyatında müxtəlif vaxtlarda hər zaman fərqləniblər. Müxtəlif tədbirlərin həyata keçirilməsi, müxtəlif layihələrin həyata keçirilməsində və bu dəfədə asan könüllüləri koronavirusla mübarizədə fəal iştirak edirlər. Və onu da məlumat verim ki, onlar xaricdən gələn vətəndaşlarımızın qarşılanması, axının tənzimlənməsi, məlumatlandırma kimi proseslərdə iştirak edirlər. Eyni zamanda tibbi ehtiyaclarla təmin olunma, məsələn, su, əlcək, maska və sair məsələlərdə vətəndaşlarımıza kömək edirlər. Eyni zamanda könüllülərimiz onların mühafizəsi, onların təbii ki, təhlükəsizliyi bizim üçün çox əhəmilidir. Bu baxımdan e, hər bir könüllümüz zəruri tibbi mühafizə geyimləri və e, vasitələrlə təmin olunublar.